Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün like etməyi və paylaşmağı unutmayın. Ermənistanın baş nazirinin xanımı bugün sülh məramlıqda qadınların rolu, imkanlar və problemlər konfransında həddini aşan çıxış edib. O deyib ki, Azərbaycan müharibə etsə, muğama qulaq asmaq istədikləri yerlərin sayı artacaq. O, açıq-aşkar Azərbaycana meydan oxuyub. Bugün İrəvanda sülh məramlılıqda qadınların rolu, imkanlar və problemlər konfransında çıxış edən Ermənistan baş nazirinin həyat yoldaşı Anna Akopyan, Azərbaycan prezidentinin xanımı Mehriban Əliyevanı Qarabağa dəvət edib və əgər dəvət qəbul olunarsa, özü də Bakıya gəlməyə hazır olduğunu bildirib. Konkret Az erməni mediasına istinadla xəbər verir ki, Akopyan çıxışında Mehriban xanımın Telegram kanallarındakı son statusuna işarə edib. Onun arzusu Qarabağda muğam dinləməkdir. Biz ona gözəl muğam təqdim edə bilərik, deyə Akopyan bildirib. Başnazirin xanımı münaqişənin sülh yolu ilə həll olunmasına da toxunub. O deyib ki, əgər Azərbaycan muğam adı altında müharibə istəyirsə, onda bu arzu elə arzu olaraq da qalacaq. Əgər müharibə başlasa, onda muğama qulaq asmaq istədikləri yerlərin sayı da artacaq. Konstitusiya Məhkəməsi bugün parlamentin buraxılması ilə bağlı qərar qəbul etdi. Azərbaycan Konstitusiya Məhkəməsi plenumunun bugün keçirilən iclasında Milli Məclisin buraxılmasının Konstitusiyaya uyğunluğu barəsində Azərbaycan Prezidentinin sorğusuna baxılıb və yekun olaraq Azərbaycan Respublikasının Milli Məclisinə növbədən kənar seçkilərin təyin edilməsi haqda Milli Məclisin müraciətində göstərilmiş parlamentin buraxılması məsələsinin Konstitusiyaya uyğunluğu ilə bağlı qərar qəbul olunub. Ancaq yeni parlament formalaşana qədər hazır ki, parlamentin səlahiyyətinin qüvvətə qalması zəruri olduğu deyilib. Buraxılmış parlamentin deputatlarından birinin bugün tali üzünə yenidən gülüb, belə ki, prezident deputat Rüstəm Xəlilovu Hacı Qabula icra başçısı təyin edib. Hacı Qabul və Naftalan rayonlarına yeni icra başçıları təyin edildi. Prezident İlham Əliyev dekabrın 4-də Əhməd Muxtarovu Hacı Qabul rayon icra hakimiyyətinin başçısı vəzifəsinə təyin edib. Əhməd Muxtarov 2006-cı ildən Hacı Qabul rayon icra hakimiyyətinin başçısı idi. Onun yerinə bu vəzifəyə deputat Rüstəm Xəlilov təyin edilib. Prezidentin digər sərəncamı ilə Vüqar Novruzov Naftalan şəhər icra hakimiyyətinin başçısı təyin edilib. Naftalanın bundan əvvəlki icra başçısı Rövşən İbrahimov 2019-cu ilin fevralın 25-də evində dəm qazından boğularaq ölmüşdü. Dramaturq Azərbaycan Kinematografiyaçılar İttifaqının sədri Rüstəm İbrahimbəyov deyib ki, Ramiz Mehdiyev və Əli Həsənov kimi adamların işdən çıxarılması müsbət addımdır və bunu ancaq alqışlamaq olar. O əlavə edib ki, hakimiyyət dəstəyimə ehtiyac duyarsa, tam dəstək verməyə hazıram. Dramaturq Azərbaycan Kinematografiyaçılar İttifaqının sədri Rüstəm İbrahimbəyov, Əli Həsənov və Ramiz Mehdiyevin vəzifədən getməsi ilə bağlı Turan İnformasiya Agentliyinə müsahibə verib. Onun sözlərinə görə, bu şəxsləri çoxdan istifaya göndərmək lazım idi, çünki hazır ki, rəsmi ideologiyanın bir çox negativ tərəfləri onların fəaliyyətinin nəticəsidir. Rüstəm İbrahimbəyovun sözlərinə görə, ideoloji cəhətdən böhran, telekanal və kivlərin aşağı səviyyəsi, pürülərizm və müstəqil mövqeyinin olmaması bu iki nəfərin fəaliyyətinin nəticəsidir. Mədəniyyət sahəsində teatr, kino, musiqidə də vəziyyət eynidir. Onun fikrincə, baş verənlər optimistliyə şərait yaradır. Rüstəm İbrahimbəyov hesab edir ki, bu cür köhnə kadrların getməsi və əvəzinə savadlı gənc kadrların cəlb edilməsi vəziyyəti sağlamlaşdıracaq. Dramaturq bu addımları dəstəklədiyini və ehtiyac duyularsa hakimiyyətə bu məsələlərdə tam dəstək verəcəyini bildirib. Bütün mətbuatın qorxulu röyasına çevrilən Mehdiyev və Həsənov cütlüyü 1995-ci ildən Prezident Administrasiyasının rəhbərliyində çalışıblar. Müstəqil ekspertlər Əli Həsənovun rəhbərliyi etdiyi ictimai-siyasi şöbənin ölkədə KİV və telekanalların böyük əksəriyyətini nəzarətə götürdüyü və kurasiya etdiyini bildirirlər. Bundan başqa ekspertlər fərqli düşünən insanların təhqir edilməsini, troll ordusunun yaradılmasını da Mehdiyev və Həsənov cütlüyü ilə əlaqələndirirlər.
Keçmiş deputat Hüseyn Abdullayev Almaniya səfirliyinə müraciət edib. O, Almaniya vətəndaşı olduğunu və oradan yardım gözlədiyini deyib. Bakı Apellyasiya Məhkəməsində Hüseyn Abdullayevın 6 il azadlıqdan məhrum edilməsi haqda hökmdən verdiyi şikayətə baxılıb. O, məhkəmədə çıxışında bildirib ki, haqqındakı hökm əsassızdır, heç bir sübuta sökəmir. Onun sözlərinə görə, 6 il azadlıqdan məhrum edilməsi siyasi sifarişdir. Hüseyn Abdullayev deyir ki, onu Türkiyədə quldurcasına Interpolun axtarış qərarı olmadan tutublar. Onun sözlərinə görə, Bakı Hərbi Məhkəməsi hökmdə 22 aprel 2018-ci ildə tutulub, hava nəqliyyatında polis idarəsinin təhvil verilməsini yazıb. Lakin bir kəlmə də qeyd edilməyib ki, Hüseyn Abdullayev 21 aprel 2018-ci ildə Türkiyənin terrorla mübarizə şöbəsinin 15 nəfər əməkdaşı tərəfindən İstanbulun mərkəzində qanunsuz saxlanılıb. Faktiki uğurlanıb. Bir gün sonra bütün beynəlxalq hüquq və prinsiplərə zidd olaraq İstanbulda hava limanında Azərbaycan Daxili İşlər Nazirliyinin əməkdaşlarına təhvil verilib. 22 aprel 2018-ci ildə Bakıya gətirilib. Almaniyada rəsmi siyasi mühacir statusu aldığını, bu ölkənin pasportunu daşıdığını vurğulayan Hüseyn Abdullayevin fikrincə, hökmü yazanlar da bunu bildiyi üçün faktları təhrif ediblər. O, məhkəmədən Almaniyanın Azərbaycandakı səfirliyinə müraciət edib. Stat, insan haqlarına böyük önəm verən Almaniya mənim ikinci vətənimdir. Burdan Almaniya səfirliyinin nümayəndələrinə bildirirəm ki, həyatım və səhhətim təhlükə altındadır. Xahiş edirəm, mənim qanunsuz həbsimə hər gün məruz qaldığım mənəvi və ağır psixoloji işgəncələrə biganə qalmayın. Hakimiyyətin əsas hədəflərindən biri mənim fiziki məhvimə nail olmaqdır. Statın sonu. Yaddaşlarda Bakının meri Hacı Bəla kimi qalan Hacı Bala Abutalıbov və oğlanları yenidən mətbuatın gündəmindədir. Daha doğrusu, onların sahib olduğu varidatlar. Sən demə, Bakıda bir dənə də olsun tarixi bina saxlamayan, ya binaları söktürən, ya da Lagonda ilə ağardan Hacı Bala Abutalıbovun oğlu milyonlarla manatı İstanbulda köhnə binaların satın almasına xərcləyirmiş. Başnazirin keçmiş müavini və Bakının ən məşhur meri olmuş Hacı Bala Abutalıbov və oğlanları yenidən mətbuatın gündəminə gəlib. İsrafil Abutalıbov və Orxan Abutalıbovlar qardaşlarının Türkiyə, İngiltərə və Azərbaycanın turizm, daşınmaz əmlak və restoran biznesinə, təhsil sektoruna yatırımları 10 milyonlarla dollarla ölçülür. Amma təkcə onlar deyil, Azərbaycanın paytaxtının keçmiş icra başçısının yaxın qohumları da xaricdə böyük biznes şəbəkəsi qurublar. Hacı Bala Abutalıbovun böyük oğlu İsrafil Abutalıbov Londona biznes aləminə ilk dəfə 2017-ci ildə gəlib. 29 yaşlı İsrafil burada Anrush Sticker Limited və Hamilton Consulting Advisory Limited şirkətlərinin direktoru olub. Bu şirkətlər 9-10 ildir ki, fəaliyyətini dayandırıb. İsrafil Abutalıbov ikinci dəfə Londona 2016-cı ildə dönüb. Əvvəlcə o, Sidvons Investment Limited şirkətini qurub. Növbəti il burada təsis etdiyi Kentwood MILTD şirkəti vasitəsilə Rockgate Mineways Limited şirkətinə sahib olub. Sonuncu şirkətin ingilis sahibləri bu banka ipoteka borcuna görə Abutalıbova satmalı olmuşlar. Londonda 17 Spanya Anders End ünvanındakı həmin əmlakı yerli realtorlar 6,6 milyon funt dəyərində qiymətləndiriblər. Abutalıbovların Türkiyədə əmlak bazarına girişməsi isə 2013-cü ildən başlayır. Qardaşlar burada çoxlu sayda şirkət sahibləridirlər. Şirkətlərin və mülklərin əsas hissəsi İstanbulun tarixi mərkəzlərindən birində, Sultanahmətdədir. 6 ildə onlar bu şirkətlərə milyonlarla sərmayə qoyublar. Türkiyənin Ticarət Sicili qəzetəsində açıqlanan məlumatlara görə bu sərmayənin əsas hissəsi ölkə xaricindən gəlir. İsrafil Abutalıbov 2015-ci ilin iyunun 27-sində Türkiyə vətəndaşlığı alıb və soyadını dəyişdirib. İndi o İsrafil Abutalıblıdır. Onun İstanbuldakı yaşayış yeri Bakırköydə, dəbdəbəli şəxsi villaların tikildiyi Şənlikköy məhəlləsidir. Qardaşların Türkiyədə şirkət yaratma fəaliyyətlərində diqqət çəkən məqamlardan biri də bu olub ki, bir çox halda şirkətlərin ilk təsisçiləri qismində sonradan bu şirkətlərdə idarə edici olacaq şəxslər iştirak ediblər.
Digər məqam isə onların satın aldıqları yaşı 100-150 il olan evləri sökmədikləri əksinə neçəyə başa gələcəyini düşünmədən bəzən ilkin görkəmində də gözəl bərpa etmələridir. Bakıda isə Hacıbala Abutalıbovun dönəmində tarixi memarlıq abidələrinin buldozerin tırtılları altında can verməsi tikinti aparılan ərazilərdə normaya çevrilmişdi. İran rəsmiləri çərşənbə axşamı ilk dəfə olaraq noyabrın 15-də hökumətin yanacaq qiymətlərini kəskin şəkildə 300% qaldırmasından sonra başlayan ixtişaşlarda azı 208 etirazçının öldürüldüyünü etiraf edib və buna haqq da qazandırıb. İran rəsmiləri çərşənbə axşamı ilk dəfə olaraq hüquq müdafiəçilərinin 1979-cu ildə İslam inqilabından bəri hökumət əleyhinə ən ölümcül ixşaş adlandırıldığı etiraz nümayişləri zamanı təhlükəsizlik qüvvələrinin nümayişçiləri güllələməsini təsdiq edib. Üsyançıların əlində bıçaq və silah var idi, onlar bəzi bölgələrdə yolları bağlayaraq insanları girov götürürdülər. Təhlükəsizlik qüvvələrinin onlarla qarşı-qarşıya gəlməkdən başqa çarə olmayıb qarşı durmalarda ixtişaşçılar öldürülüb deyə İran Dövlət Televiziyası bildirib. İran ölənlərin sayı ilə bağlı rəsmi rəqəm göstərməsə də Amnesty International 1979-cu il ABŞ-ın dəstəklədiyi İran şahının devrilməsi və Şiə ruhanilərinin hakimiyyətə gəlməsi ilə nəticələnmiş inqilabdan bəri sonuncu keçirilmiş qanlı nümayişlərdə azı 208 etirazçının öldürüldüyünü bildirib. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.